Bismillah, elhamdülillah, və salatu və selamu alə Rasulillah və bə'd. Atanı qoru. Saçları ağardığı vaxt daha çox qoru. Çünki bir gün gedəcək və onun yeri heç vaxt olmayacaq. Sənin gücün atanın dəstəyi ilə bərkidi. Atan əyiləndə sən dik durdun. İndi isə növbə sənindir. Ona dayaq ol. Beli büküləndə, yorulanda, səsini qaldırma atana, qəlbini sərtləşdirmə. Atanın ağarmış saçları qəlbini yumşaltsın. Onun yanında qal. Onu əsla tərk etmə. Nəsihətlərini itaətlə və hörmətlə dinlə. Atanın yanında təkəbbürlə başını dik tutma. Xidmət edərkən yorğunluğunu hiss etdirmə, qınağını göstərmə atana. Bəzən bir nöqtəyə zillənən, bəzən də uzaqlara baxan gözləri sənə xatırlatsın ki, atan sənin xeyrin üçün saysız cəfalar çəkmişdir. Atanı qoru vaxt var ikən. Subhanaka Allahumma və bihamdik, əşhədu ən la ilahə illə ənt, əstəğfiruka və atubu ileyk.